Niye gençler için bu kadar maraqlı bir insansınız? Səbəbi nədir? Çünki mən gəncləri çox sevirəm, açığı deyim. Mən ümumiyyətlə xalqımı çox sevirəm. Məni bu xalqımı sevməkdə mənim institut müəllimlərimin çox böyük rolu olub. Onlar bizdə institutda oxuyanda mən yarım saat piriri verirdilər, tənəffüs verirdilər. O tənəffüs onları siqaret çəkməyə də qoymurduq. Suallar verirdik. Bizim dövrümüzün gənclərinə bu gənclər daha üstündür. İndi internet var, dünyaya baxış var. Mənim çox gözəl tələbələrim var, çox savadlı tələbələrim var. Onlarla fəxr edirəm, onları həmişə izləyirəm və onlarla bilirsən durub otururam, söhbət edirəm, onlara dünya görüş açılıram. Onlara həmişə münasibətim yaxşı olur. Yəni qarşılıqlıdır, yəni səmimiyyət hiss olunur. Yəqin ki, çox səmimiyyət. Mən çox istəyirəm şagird tələbələrimi, xüsusən gəncləri. Onlar bizim gəncliyə nisbətən çox-çox yüksəkdədirlər, inanırsınız? Gənclərlə söhbət eləyəndə adam bilirsən nə qədər qürurlanır. Məncə açar məsələ, açar söz səmimiyyətdir. Bəli, səmimiyyət. Ola bilsin sizin çıxışlarınızda o yanğını ki hiss edir insanlar, bununla insanlara cazibəlisiniz. Ola bilər. Təsadüfə baxın, bugün sevgililər günü qeyd olunur şəhərdə, hara gedirsən ürək şəkilləri falan. Sizcə bizim ölkədə oğlanlar öz sevgilərini valideynlərindən qoruya bilirmi? Yox. Qorumalıdırlar mı? Qorumalıdırlar. Gənclərə sözüm odur ki, evlənəndə, sevəndə, elə qırmızı paltar geyindisə mən onu sevdim, yox, onun ağlını nəzər alın. Mən o oğlanı çox sevirəm ki, o özü qərar verə bilir. Sizin oğlunuz özü qərar verdi? Bəli, yalnız. Heç müdaxilə etmədiniz? Xeyr, mən təkid elədim ki, evlənməlisən. Aha. Tez evlənməlisən. O da 3 il, 4 il, 29 min yaşında. Fikirləşdi. Bəli, fikirləşdi və evləndi. Çox özü qərar verir. Seçiminə müdaxilə etmədiniz. Yox, estağfurullah. Nigaran da qalmadınız. Yox, yox, yox. Bəs yaxşı, oğlanlar öz sevgilərini valideynlər necə qorusun? Bunun bir üsulu məsləhətdir. Necə qorur? Niyə qorumalıdır? Bax, mənim valideynlər sevinməlidir ki, onların gəlini var. Sevinmirsə? Sevinmirsə o valideyn normal valideyn deyil. Mən açıq danışıram burada hər şeyi. O valideyn o oğlunun öz qaydalarını sırıyırsa. Yox, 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 ola bilməz öz qaydası. Necə yəni? Öyüdə gələr oturarlar, deyərlər, belə gəlin, bilmirsən. Əgər, deməli, qaynənə gələn gəlinə öz qızı qədər gəlini istəmirsə, o qaynənə deyil. Aha. Mən onu qəbul eləmirəm heç. Necə yəni, sənin qızın çiçidir, başqasının qızı pıxıdır. Demək, hər halda günah böyükdədir. Bəli. Hər halda. Hər halda. Nömrə 10. Yavaş yavaş. Azərbaycanın bəzi verilişləri Azərbaycan xalqının əleyhinə işləyir, qardaşım. Belə verilişlər olmamalıdır. Belə insanlar nə olar? Necə, yaxşı, necə verilişlər? Onu deyin heç olmaz. Söhbət hansı formatdan gedir, hansı stilistikadan gedir, nədən gedir söhbət? Bax, insanlara musiqi də lazımdır, çalıb oynamaq da lazımdır, yaxşı müğənniyə qulaq asmaq da lazımdır. Qaydası var hamısının. Ondan başqa da, mən sizə nəyi söylüyüm, ay oğul, bizi bəyənmirlər gənclər bəzən, çünki onların zövqünü körlüyüflər. Mən Rəşid Beybudova qulaq asandan sonra, valla bizim bu musiqiçilərə qulaq asa bilmirəm. Sovet dövlətini bəyənmirik, oğul, Sovet dövlətinin gəlin qoyaq kompozitorlarını. Kompozitorları kimlər? Üzeyir Hacıbəyov, gör kimlər vardı, Üzeyir Hacıbəyovdan tutmuş, ondan sonra masına, deyimsə Tofiq Quliyevimi deyim, Cangir Cangirovumu deyim, Fikrət Əmirovumu deyim ki, Qara Qarayevimi deyim, hamısını mı deyim? Peşəkarlar idi hamısı. Bəli, peşək. İndiki kimdir? Seyid Cahan. Arif Məlikovun tələbəsidir. Arif Məlikovun tələbəsi ola bilər. Mənim də zəif tələbələrim var. Amma o ətri ala bilmirsiniz, o dövrün abu havasını ala bilmirsiniz. Siz o dövr üçün, mən elə bilmirəm. Bəlkə dövr dəyişir, ona görə musiqi dəyişir. Yox. Adamlar həminkidir ya. Bir dənə barmağın gün, bir dənə normal bu saat kompozitor var. Aygün Səmədzadə, Nailə Mirməmmədli. Onlar hamısı gənə o köynədən qalmadılar. Bax, bu bizim müstəqillik dövründə. Elza xanımın özündə gözəl mahnıları var. Sən ant verirəm, Allah, maşınını sürürəm. Tamam. Qurban olum. Tamam, yox, mən müdaxilə etmirəm, sadəcə müzakirə edirəm. Mənim zövqümü körləmə ginən.
Deməli sən Rəşid bəy bu da bak dərindən qulaq asmamsan. Yo, müqayisə etmirəm amma, müqayisə etmirəm. Müqayisə elə də bax gör o dövrün zadına bax indikinə bax. Tofiq Quliyevimiz yoxdur, razıyam. Bəli. Cangir Cangirovumuz yoxdur. Emin Sabitoğlumuz yoxdur, razıyam. Bəli. Fikrət Əmirovun varmış, şunu yazıb. Mən onu Amerikadan qulaq asmış, Amerikadan veriliblər onu. And olsun Allah. Dövrün problemləri deyil, biz axı eyni genetikayıq, eyni xalqı, axı biz dəyişməmişik. Onlar bizim atamız və babamız olub. Niyə nəvələr elə yazmır? Niyə nəticələr elə oxumur? Aha. Niyə elə eləmirlər? Genetikamız dəyişmir, heç nə dəyişmir. Qardaşım, bu xalq elə belə xalq deyil. Sən bilirsən Kremli kim deyib? Yox. Mən sənə deyim, Kremli, Şamaxlı, Əliş bəy, kim oğlubsa deyəcəm, Əliş bəy Kərimli. O deyib. Özü də 1367-ci ildə, özü də gedin oxuyun, 1901-ci ildə yazılmış əsərdir. Bu, araşdırmadır. Araştıran Baradindi, Veliki Knyaz Dmitri Ivanoviç Donskoy. Onların çarı olub Rusun. Bilirsən, Moskvanın əsası 1147-ci ildə qoyulub. Bəli. Amma 1300 deməli 67-ci ildə bunlar qərara gəlib ki, dünyanı axtarmaq lazımdır. Rusiya üçün elə gözəl, qəşəng bir saray tikilməlidir ki, heç arda olmaz. Bağdatda 5 tağdan ibarət körpü salıb. Bu günə qədər qalır gözəlliyi elə körpü yoxdur dünyada. Bu adam 1367-ci ilə qədər Suriyanın paytaxtında 80 otaqdan ibarət bir kervansara titirib. İki göz istəyir baxsın. Bizim Şəki Xan Sarayından qat-qat yüksəkdə durur. Bu insan Kırımda və Türkiyədə Baxçasaray fontanı tikib, düzəldib. Dünyada beləsi yoxdur. Gürcüstanda, Tiflisdə dağın başında bir knyaz üçün bir ev titirib, hələ belə evi olan adam yoxdur, qardaşım. Bunu gedib yoxlayıb gələndən sonra deyirlər ki, bu zadı Kreml deyilmirdi onda. Deməli, Çarın sarayını tikən həmən Əliş bəy olmalıdır. Şamaxlı. Bəli. 1500 adam işləyirmiş təkcə Kremlin tikilməyində. Bu 1500 adamın tikdiyi Kreml başa çatanda bunu başını kəsirlər. Kim başqa yerdə də tikərlər. Doğrudan da bu öləndən sonra Kremlin yanında da basırıblar. Kərimlidir. O ə yoxdur ustada. Kırı ə-i də ə yazıblar. İndiyə kimi qəbir oradadır. Lı miyak qızınaqdır da. Kreml qəbiri də oradadır. Kreml sözü ümumiyyətlə buna... Kərimlinin? Nə? O bizim Zeynal Abidin Tağıyev. Niyə Pakistan bizi çox istəyir, qardaş? Pakistan... Niyə görə? Siz bunu bilmişsiniz. Qadan alım. Pakistan dövləti aprel döyüşlərində 100 min qoşun hazır və əlində də tüfəngləri deyirdi biz gedirik. Onu bilirəm. Onu bilirsən. Niyə? Bax, o niyəsini bilmirəm. Aha. Bax, Sovet dövləti gəlməmişdən əvvəl Pakistanda virus xəstəliyi düşür, hamısı qırılırmış. Bu eşidir ki, həmən Zeynabdın Tağıyıb, orada müsəlmanlar qırılır. O, öz pulundan vaksin alır və pulsuz olaraq göndərir. Aha. Və onların hamısının yaşaması təmin olunur. Və onlar dərsliyə salıblar, orta məktəbin dərsliyinə. Bu Kremri Məhməd və Məhəmmədin ağırlı sallanatam, mən nağıllara, romanlara, povestlərə inanmıram. Bu həqiqətdir, bu həqiqəti yazsın ki, Kremli tikən mənim Azərbaycanımdır. Olmaz mı orta məktəb kitabına salsınlar? Onlar olmaz. Onlar təbii ki, onlar yoxu lazımdır. Bəli, lazımdır. Bax, onlar, yəni, Pakistanlılar orta məktəb kitabından oxuyur, bütün orta məktəbi hamısı oxuyur da, hamısı Zeynal Abidin Tağıyevi tanıyır ki, Azərbaycanlıdır bura. Özü də Azərbaycanı, amma sən biləsən, Azərbaycanın süverenliyini birinci qəbul edən Pakistanlılar olur. Sən onu bilirsən. Amma bizim orta məktəbdə bu tədris olunur mu bu fakt? Yox, haradadır sən? Abi, mənim qarnımın içi yaradı, niyə yaradı mənim üçün bilirsən? Bə, bunlar var, bu New York dalğası. Biz qürurlu bir xalqıq, amma qürurumuzu sındırırlar çox bizim bəzi məmurlar. Sındırmayaq da. Yəni, xalq dəyişmir. Bəs onda niyə cılızlaşır? Səbəb budur ki, bunun üzərində iş gedir. Əlbəttə. Xalqın cılızlaşmasında iş gedir. Bəli. Mən inanıram ki, o bəzi verilişlərə kimsə pul qoyur, imini elə şeylər eləyir ki,
pis kadınların pis yola gitmesini tebliğ edeyim. Tebliğ edirik. Bəli. Mən qəbul edəmirəm belə şeyləri. Nömrə 9. Odamın üstünü qara buludlar alıb, qəmələy sana salıb. Orta məktəbdə o qədər bax, uşaqları yüklüyürlər ki, mənim nəvəm 4-cü sinifdə oxuyur. Aha. İnanırsan, bax, bu boyda bir çanta nə qədər yüklənər bu adam. Belə deyildi əvvəl. Yox, kişi, belə şeylər yox idi. Bu pisdi, yaxşıdı. Pisdi. Əsaslandırın zəhmət olmasa. Mən fizioloq, fizioloq olaraq, bəli. Mən həkiməm. O uşaqlarda o qədər yorğunluq əmələ gətirir ki, o. Və oxumağa da nifrət edirlər. O qədər yüklüyürlər ki, uşaqları bu qədər də yükləmək olarmı? Vaxtları yoxdur başqa şeylə məşğul olmaq. Niyə belə yüklüyürlər? O bu dövrün tələbidir, nədir bu? Ya hansı ölkədən götürmüşük biz bu sistemi? Bu yanaşma. Onu mən deyə bilmərəm, bilmirəm hansı ölkədə. Bilirsən, bunlar istəyirlər ki, burada insan faktoru olmasın, düzdür, Bolonya sistemi. Bolonya sistemi yaxşıdır, nə üçün? Sən orta məktəb qutan, bütün hərfləri tanıyırsan. Təbii. İkinci üstəki gələ bilirsən, birinci sinifə dərs deyə bilirsən. Təbii də. Təbii. Niyə gedib demirsən? Onlar üçün Bolonya sistemi olar, tarix üçün olar. Problemli leksiyalar oxusun 5 dənə, 3 dənə. Amma təbabət üçün Bolonya sistemi yararsızdır. Biz məmləkətimizi sevə bilmirik. Biz dövlətimizi sevə bilmirik, açıq deyirəm. Nə mani olur? Nə mani olur? Bizi bölüblər kəndlərə, rayonlara, ayrı-ayrı zonalara. Bu Lənkəran zonasıdır. Aha, bölgəçilik. Bölgəçilik. 1918-ci ildən 2018-ci ilə qədər. 1918-ci ildə Məhəmməd Əmir Rəsulzadənin dövründə mənim 114,6 min kvadrat kilometr mənim vətənim var idi. Doğram, doğram oldu. Nə oldu? 100 il keçib, 2018-də indi 54-56 min kvadrat qalıb. 114-dən yarıdan çoxu gedib. Mən qorxuram ki, mənim nəvələrimə qalmayacaq. Biraz daha az qala. Daha az, 5 bəcə qalmayacaq. Mən çox qorxuram, açıq deyirəm. Nədən qorxuram? Biganədir vətəndaşlarımız öz vətəninə qarşı. Azərbaycanla fəxr eləmək lazımdır. Azərbaycan Bakı ilə fəxr eləmək lazımdır. Gözəlliyi ilə fəxr eləmək lazımdır. İnsanların qürurlarınla qürurlu bir vətəndaş yetirmək lazımdır. Valideynlərə sözümdür. Uşaqlarınızı çox qısqanc öyrətməyin, qorxaq öyrətməyin. Hansı millət ölümdən qorxmursa yaşayacaq. Ölümdən qorxan adam yaşaya bilməz. Latın xalqı yoxdur. Latın dili var amma dil qalıb. Biz ondan istifadə edirik. O qədər qorxaq, o qədər tülkü olublar ki, amma o qədər də savadlı olublar. Nə olsun savadlı? Qüruru yoxdur. Elm var idi amma... Amma qüruru yoxdur, qorxaq idi. Vətən heysiyyatı olur. Yoxdur vətən heysiyyatı olar. Bizdə də azdır deyirsiniz, eləmi? Bizdə də azdır vətən heysiyyatı. Rəşid müəllim, biraz ola bilsə bəsit bir fikir oldu. Bu müharibələr xalqın genofonduna təsir edə bilərdimi? 41-45 və sonra da Qarabağ müharibəsi. O ki, daha ürəkli fərdlər, daha qürurlu fərdlər, daha təəssübkeş fərdlər getdilər, qırıldılar və azaldılar. Bu prosesə inanırsınızmı? Yoxsa bu tam ola bilməz o. Əsatirdir. Yox, bu tam ola bilməz elə ki, bütün millətin hamısının... Yox, tam demirik, bəli, amma böyük əksəriyyət ola bilər. Böyük əksəriyyət olur, bəli, ola bilər. Təsir eləmiş olar. Amma bununla o deməkdir ki, belədir. Bizim, bax, dövlətin də, millətin də, xalqın da sərvəti onun ziyalısıdır. Bir ziyalı yalaqdırsa, yaltaqsa, bir it yalına hürüşsə, vay o millətin halı. Vay bizim halımıza, bizim alimlərimizin çox yalaq yaltaqdır. Açıq danışıram mən. Ayıbdır bunlar hamısı. Yaltaqlıq irsi bir şeydir, yoxsa sosial faktora görə gəlir. Yəni mərd kişinin oğlu yaltaq ola bilər. Ola bilər. Ola bilər. Ola bilər. Yəni sən onda arşınmalarına yaxşı baxmamısan. Dövrən yetişdirə bilər hə o namərdi. Bəli, dövrən yetişdirmək. İnsanları formalaşdıran, dəyişdirən zəmanədir, düşdüyü mühitdir. Ehtiyac vicdandan güclü ola bilirmi? Bəzi adamlar üçün, hə. Necə yəni, bəzi adamlar üçün? Yəni, qüruru olmayan
Mən etiketiye doğrasalar da mən sözünü düzün deyəcəyim. Hakkı deyəcəyim. Nə qədər ehtiyacı dolursunuzsa olur? Nə qədər ehtiyacı doluram mən? Ölürəm mən, başıma bir güllə vurar. Nömrə 8. Hayatımı etme bir an. Unutmaq olur mu asan? Məni dinle. Rəşid, mənim Sovet dövründə müəllim maaşı nəyi təmin edirdi? Mən Sovet dövründə dosent idim. Məsələn, mən sana deyim, dosent 320 manat alırdı. Hı-hı. Raykom katipləri 280 manat alırdı. Rubl. Rubl, manat, rubl. Nəyi təmin edirdi o 320 manat? Hər şeyi. Manat? Necə ya? Deyim də hər şeyi, nəyi? Ev, maşın? Maşın da ala bilərdim, mən sana deyim. Ev də ala bilərdim. Evi hökumət verirdi. Özümü satqın ev, satılan ev yox idi. Heç aha. Belə şeylər yox idi. Hökumət verməlidir sana evi. Sən nə danışırsan Sovet dövründə? Sizə verdilər? Aa, əlbəttə verdilər. Yaxşı, 320-ni necə xərcləyirdiniz? Nəyə çatırdı? Nəyə bəs edirdi? O 320-ni çoxlu kitab alırdım. Açıq deyirəm. Atanama xaric deyirdim. Gəzirdiniz xarici ölkələrə? Mən bir Moskvada olmuşam. Bir Bakıda, bir də Bursada. O deyirlər, heç Sovet dövründə müəllimlər əla dolanırdı, yağ yaxşı içində böyrək kimi. Düz söhbət. Düz söhbətdir mən. Müəllimlər seçilirdi, müəllimlər kostüm giyinirdi, qəşəng, təmizkar, hər şey. Müəllim aydın məsələ. Rəşid müəllim, Azərbaycan cəmiyyətinin bəlli bir dönəmdə Ruslar, ermənilər, yahudilərlə, yəni söhbət nədən gedir? Sovet dövründən danışıram da. Sıx ünsiyyəti bizim cəmiyyətimizə müsbət təsir göstəribmi? Əlbəttə ki. Siz nə danışırsınız? Yahudilərin də burada olan ziyalı təbəqələrin əksəriyyəti başqa millətlər də vardı burada. Bəli. Onların da böyük rol olurdu. Nə rol olurdu? Nə, biz məsələn biz həmişə şəhərdə gəzirdik. Onlar mədəniyyətlərini göstərirdilər həqiqətən. Biz onlardan örnək alırdıq. Onların mədəniyyəti başqa idi. Müəyyən qədər fərqli idi. Necə idi? Necə fərqli idi? Bir-birindən davranış qaydası, uşaqlara münasibət qaydaları. Onlar uşaqlarını gətirirdilər, baxırdılar yaşlı kişilər. Orada bir sənə inirdilər, bulvarda gəzirdilər. Daha Avropa sayağı idi onlar. Avropa sayağı idi. Bəli. Tamam da o. Azərbaycanlıların məişətdə rus dilindən istifadə etməsi mənfi halda yoxsa necə? Bilirsən, nə üçün mənfi hal olur? İngiliscə danış. Öz dilini ikinci dərəcəli sanmaq deyil. Yox, onu sanmaq düz deyil, elə deyil. Yox, bunu elə dəyərləndirmirsiniz? Yox, yox. Rus sektorunda oxuyan uşaqlar var, nə tərdir mən deyim ki? Mənim uşaqlarım ikisi rusca oxuyub, biri nə qədər elədim getmədi rus sektoruna. Qızım, biri avtomanlıqdır, ən gözəl salatdır. Mənfi bir hal kimi dəyərləndirmirsin onu? Yox, nə dilində danışır-danışsın, danışır qoy danışsın öz ailəsində, nə kimlə danışır-danışsın. Nəsə dəyişmir o şüurat şəkildə. Yox, yox. Nə o vətən təsib keçdiyi filan azalmır mı? Millilik. Mənim oğlum rus sektorunu qutarmaq kişi. Mən dini məndən yaxşı bilir. Sizinə danışırsam, mən Azərbaycanlı. Mən soruşuram da yəni. Yox, yox, yox. Bu oğul, onun dəxli yoxdur. O daha da inkişaf etmiş olur. O rus ədəbiyyatından da istifadə edir. İngilis dilini bilsə, İngilis ədəbiyyatından da istifadə edir. Mənim dördüncü... Olur dünyavi. Və dünyavi və bəşəri olmaq lazımdır. Bəşəri biz elə müsəlmançılıq deyib durmalı deyil, oğul. Çexin Allahına bizim Allahımızın fərqi var mı? Allah bir dənədir. Bəli, təbii. Belə dənədir. Orada yaxşı adamlar var, pis adam da var. Bəs niyə bəlli bir ildə Azərbaycan inteligensiyası, nə bilim, o deyilən bir çevrə bir mənalı, bir qayda olaraq rus dillilərdən ibarət idi? Niyə o dövrdə? Yəni belə olması normaldır mı? Yox, o normal deyil. Niyə misal üçün fransız inteligensiyası, bilmirəm, alman dillilərdir mi? Bəlkə də yanılıram, bəlkə də elədir. Yox, yox, yox. Niyə rus inteligensiyası misal üçün italyan dillilər deyil, amma Azərbaycan inteligensiyası dedikdə niyə rus dillilər nəzərə tutulmalıdır? Siz bilirsiniz mi, 200 ildən çox biz Rus əsarətində olmuşuq və dövlətimiz Rus dövləti. Tamam da özümüzə qaydaq artıq. İndi qaydaq da. İndi qaydırıq da. İndi tamamilə qaydanda da pisdir, görürsən? Hə, o da pis. Qaydanda da bu alır da. Nətər olacaq, o da pisdir, bu da pis. Görürsən, alınan nəticə budur. Alınan nəticə Üzeyir bəy, Tofiq Qulyev, o birisi də o birisi. Yanaşıq o görmə. Və müasirlər. Və müasirlər. Nömrə 7.
Tip Üniversitesi'nin diplomunu hansı ülkeler tanıyor Reşit Mellim? Bilecer'den o yana hiç kes tanımır. Niye beledi? Hemşe beli olup onun, onu soruşum birinci. Evvela bilirsen ki Tip Üniversitesi 1919 yılında fakülte kimi üniversitenin nezdinde yer alır. Ancak institut kimi 1930 yılından faaliyet gösterir. Yani 1919 tip fakültesi var idiyse, indi de 2019, 100 yıl geçir. Eğer bizim diplomamızı tanımırlarsa, bizim institutuya bağlamak lazımdır. Bunun taksiri bizim müəllimlərdədir ve məndədir. Birinci məndədir. Mən də axtarım. Çünkü tip üniversitesinde o kadar savadlı tələbələr daxil olur ki, 650, 670, 700 ballı tələbələr girirlər. Aydındır. Elbette ki. Bunu müəllimlərdə niyə təqsirini axtarırsınız ki? Çünkü müəllim hazırlamaq, mən kitap yazmıştım, bizim təzə rektorumuz çok güzel bir insandı, çok büyük reform aparır, çok büyük tip üniversitesinde. Mən açıq deyim, indi tələbələr seçir müəllimləri. Müəllimləri, tələbə 50 bal yazır müəllimə. Nə gözəl. Bilirsən, tələbə seçir, belə olmalı dərslində. Çox böyük reform aparır Gəray müəllim. Çox professor, çox qabiliyyətli bir insandır. Tibb Üniversitesinə. Mən getdim, iki dənə şeydən müdafiə elədim, gəldim, kandidat oldumsa mən dosyanı keçirdilər və belə olmalı deyil. Belə olmalı deyil. Müəllim üçün bax, mənə nə professor lazımdır, nə akademik lazımdır, nə dosent lazımdır, heç kəs lazımdır, mənə savadını, öz sənətini bilən müəllim lazımdır. Məni başa düşdün mü? Bəli. Və ona da yüksək maaş verilməlidir. Aha! Burada məsələ nədir? Gəldi maaş məsələsində. Qulaq az. Fikir verin. Fikir verin ki, deməli, bizim müəllimlər bir şeydən, məsəl ki, bu boyda orqanizmin fiziologiyasını keçməlisən. Bəli. Boğazdan, bak, qalxana bənzər vəzdən bir dənə kandidat çıxı yazdı da oldu müəllim. Axı, bir belə bədəni bilmir. Bu azdır. Bu bəli, yox, bu bir belə bədəni bilməlidir. Dırnaqdan tutmuş, saça tükə qədər bilməlidir hamısını. Anlayışı geniş olmalıdır. Geniş olmalıdır. Onu hazırlamaq üsulu yoxdur bizdə. Bak, müəllimləri hazırlamaq lazım. Sovet dövründə mi yox idi? Onda yox idi. Ulan onun zibilləri çəkirik biz. Ən birinci, birinci müəllim hazırlanmalıdır. İkinci tələbədə motivasiya yaradılmalıdır. Üçüncüsü mükəmməl laboratoriya olmalıdır. Dördüncüsü o laboratoriyanın avadanlıqları olmalıdır. Məsələn, döplerografiya keçirik. Damarda qanın keçməsini göstərən cihaz var. Ay kişi, nə tər axdı, bura damar arası daralıb, nə olub? Başa düşdün nədir? Bizdə yoxdur mu? Var, var, hamısı var bizə. Amma bunu tələbə görsün də bir bilsin nədir bu döplerografiya məsələ. Beşincisi isə mükəmməl bir kitaba ehtiyac var. Mükəmməl yazılmış kitaba. Mən o kitabında yazmışam, dünyada ilk dəfə olaraq sütun hüceyrənin fiziologiyasını dərsdə salmışam. İnterleykinləri dərsdə salmışam dünyada ilk dəfə olaraq. Amerika Birləşmiş Ştatlarında olan Guyton'dan sonra mən Guyton'un kitabından sonra dünyada ikinci olarak mən hüceyrə fiziologiyası Azərbaycan dilində yazdım. Azərbaycan dilində ilk dəfə olaraq bax, dölün fiziologiyası, ana bətində yeni rükeyimi qoyulan uşağın fiziologiyası, oradakı orqanların yaranma prosesləri, nətəri, doğuşun fiziologiyası və yeni doğulmuş uşaqların fiziologiyası ilk dəfə... Sizin dərsliklərimiz? Bəli, mən ilk dəfə mən yazıram. İlk dəfə! Bəs bu dərsliklərin fövqündə niyə elmi dərəcəniz artmır? Mən elmi dərəcə üçün işləyirəm, mən xalqım üçün işləyirəm. Yo, ama bu... Mən gördüm ki, o dərəcə boş şeydi. Dərəcə pulla verilir. Mən deyə bilmərəm onu. Görməmişim. Bəlkə də sən bilirsən, ola bilər də olsun. Yəni sizin qədər dərslik yazdılar mı bu digərləri? Ondan onu müqayisəli şəkildə çıxartmaq istəyirəm. Rəşmən, sən çıxarda bilərsən amma o qayda qanun var. Hə, təbii ki, bu sualıma bir mənalı cavab deyil bu. Rəşmən, ümumiyyətlə rüşvətxorluğu necə azaltmaq olar? Əgər məmurlar rüşvət almasa, mən sadə bir şey deyim də, bizdə Əhməd Ağaoğlu olur. Bəli, bilirəm. Onun adına küçə də var burada. O Ağaoğlu Atatürk'ün müşaviri olur.
O ağaoğlu Fransa'da işləyib, Rusya'da işləyib, Türkiye'de işləyib. Çok ağıllı, çok savadlı bir adam olur. 1907'ci ildə Zərdabi öləndə cənazəsinin üstünə gəlir. O əlini tutub o cənazəsinə deyib ki, ey müqəddəs ruh, ey müqəddəs ruh, sən o dünyaya gedirsən, gedəndə bizim əcdadlarımızdan soruşarsan, bu nə məmləkətdir bizə qoyub getmisən? Xatırlıram mən o hekayət. Nədir bu? Yəni, bu məmləkəti bizə niyə belə qoyub getmisiniz? Müdürlərimiz oğru, məmurlarımız rüşvətxor, ziyalılarımız bir-birindən didişməkdədir, bir-birinin ayağının altını qazmaqdadır. Yalan deyir. Belə çıxır, bu milli keyfiyyətdir. Bu mental keyfiyyətdir, şimdi mənim. Mən bilmirəm necə bir keyfiyyətdir, o kişinin dediyi sözü... Ola bilməz, axır, rüşvətxor. Mən demem bilir. Rüşvətxor millət ola bilməz. Qətiyyən ola bilməz. Cazı verir suala, mən cavab vermiyim. Tamam, olar, əlbəttə ki. Nömrə 6. Tək sənsən, tək sənsən, tək sənsən, mənə yapsandan vacibi. Azərbaycanlıların əsas iki mənfi cəhəti hansılardır ki, bizi dala çəkir? Üzeyir Hacı bəy, bəyək dedim, sən arşın malalarına baxmamsan. Buradan pistoleti dirir lotu, deyir ki, ala, oxu. O bir deyir, ala, oxuma. Bu kiçik səsən bilir, oxuyur. Aha. Oxumasa bu vuracaq. Bərkdən oxusa da bu vuracaq. Xatırlayıram. Arşın malalar. Yanından bir koca Rus arvadı keçir, burası da yarıq. Matişkiye bak hala. Koca değildi. Ya sen görürsen onda zaman imiş, sen de gözünü. Bana deyir, matişkiye bak hala. Ona bak hala deyir, bunu... Oku deyirəm sana, sarılırsa çakaram gülləni beynim, oku deyirəm. Ara, ara sənə demirəm kəsəsin. Ara necə yanı kəsəsin sənə? Ara oku deyirəm sənə. Əli çək adam. Ara atırsan ha. Ne deyirsin ara? Mənim məhəlləmdə mənə boçluq edirsən. Ləhlacanını da alıram hə. Adam atışkıya bax. Belə budur hə. Arvada meyilliyimiz, kadına meyilliyimiz bir. İkincisi, o məşrubatdadır qulağız, qulağız. Bəli, bəli, yaxşı. Zərbən dediyində həqiqət var. Hikmət var, əlbəttə. Əlbəttə. İkincisi, deyir, ala, məştibat, 50 manat ver, onu məhkəməyə verim. Deyir, yox. Ala, 30 manat ver, qəzetimdə biyabirləm. Deyir, yox. Qoçəs gəl, gəl, ala, 5 manat ver, başına bir güllə çaxım. 5 manat üçün başa güllə çaxan milləti, qardaş. Bunu deyib də, Zərbəyə açıb də, bunu mən açmağa ehtiyac varmı? İndi ümumiləşdirsək, iki mənfi cəhətimiz əsas. Biri arvada meyillik, yəni şəhvət hisslərinə bəli, qul olmaq. Bəli, bəli. Digəri nədir? Digəri rüşvət. Niyə alimlərin əksəriyyəti, elm adamlarının əksəriyyəti ateist olur? Xüsusən qərb dünyasında. İndi razılaşmaya bilərsiniz, belə bir fərziyə var. Mən inanmıram ona, mən o. Əgər bircə hüceyrədə gedən prosesi mən tələbəmə öyrədirəm. İndi deyirəm, siz Allahınıza inanırsınız dedim. Başqa cür mümkün deyil. Elementar bundan yəni Allah'a inanmaq olar, hə? Yəni. Hələ elementar. Niyə burnun ağzının üstündədir? Qoy baba, bu yekə özə mənim ki, buradan belə çıxır. Belə yaradıblar da. Niyə elədi? Çünki yediyin qıdanın qoxusunu bilmək üçün. Əgər buranda olsa qulaq, aparacaqsan ora ilə, bu ağzına soğuq. Nə olacaq da? Bəli, bəli, bəli. Ekonomik cəhətcən, o enerji cəhətcən çox enerji. Yəni mükəmməl düşünülür. Çox mükəmməl düşünülür. Bunu Allahını tanımayan adam heç nəyi tanımır. Bütün bu dediklərinizi Darwin düşünmüyüb, misal üçün. Siz, Darwin özü də, siz niyə Darwin deyir? Mən bir dəfə Einstein olsun. Yox, Stephen Hawking olsun. Yox, bunlar. Onlar da ateist ola bilərlər. Bir sənətlər, heç kəs görmüyüb, görmədiyi şeyə də inanmır, Allah nədir bilirlər. Onlar bir şey söyləyib sən. Darwin bəli. Özü inanmıyor öz nəzəriyyəsinə. Elə şey ola bilər. Həqiqət söyləyib, həqiqət. Sonralar özü inanmıyor ki, belə şey ola bilməz. Darwin'in dövründə xromosomlar məlum deyildi. 50-ci ildən sonra xromosomlar genlər açıldı, bilindi. Meymunun geni 48-di, insanın geni 46-dır. Aha. Tüyüğü böyüdə bilərsən, hündüşka boyu edə bilərsən, heç vaxta o hündüşka olanmaz. Mənə tüyüqdür ki, tüyüqdür. Bəli. Geni tüyüqdür. Mən Allahımı tanıyorum. Siz müsəlman sayırsınız özünüzü.
Vallahi ben beşer insan inanan insansınız. Ben? Bəli. İnanan ben, insansınız. İnanan neye inan? Yalan şeylere inanmıram. Ben size deyim, bir defa... Yaradan'a inanırsınız da, hə? Allah'ın tanrı ya. Nömrə 5. Yaşlı mənim, niyə progres tərəqqi dedikdə ilk növbədə qərb dünyası yada düşür? Niyə progresiv qism xristiyan ölkələridir? Regresiv, daha cəhalətli, daha nə bilim, düzəni pozulmuş qism isə müsəlman ölkələrdir. Bunun hikməti nədir? Çünki səbəb... bizimkilər, bizim rayonda bir haça qaya var. Bütün hamı deyir ki, o haça qaya belə Cənab-ı Əlinin qılıncı kəsir. Hə, fikirlərdən... Cənab-ı Əlinin qılıncı da, bax, zaten saxlanılır Türkiyədə. İki ağızlı haçalı qılıncdır, yarım metrədən biraz artıq. Bəli. Bax, o qayanı çapa bilərmi? Kimə yalan danışırıq? Kim kimə? Bizim dindən qüvvəli din yoxdur İslam dini, qardaşım. Amma bunu, bax, bu kökə çalan bəzi savadsız mollalarımız. Mənə dedilər ki, nə danışırsınız siz? Məsəl üçün, burada... Zad olub, Mir Möhsüm Ağolub, güya zad göndərib bir maşın yerindən tərpənmir. Onlar o psixoloji cəhətcən ola bilər ki, o tərpənənməsin, qorxusundan tərpədə bilməsin, maşın getir. Ola bilər hər şey. Aha. Dedim, onda Hitlerə 48 dəfə Pakuşen yolub, olmuyor. O da heç asında ölmüş. Deməli, Mir Hitler deyək də buna da. Demək, o da seyitdir, belə çıxır. Elə mi deyək? Cəhalət aparırlar çox, ay oğul. Bizim... Bəşər olmaq lazım. Sizə görə vətənpərvərlik önəmlidir, yoxsa insanpərvərlik? Elə ikisi də önəmlidir. Bizim bir-birimizi sevməkdən başqa çarəmiz yoxdur axı. Sən bilirsən ki, bizim Azərbaycanda petrol çıxır. Buna görə bütün xarici dövlətlərin hamısının əli tətikləri bizə qarşı. Burada bir dənə qarma qarşıqlıq yaratsaq, kimin dərmanına su döymüş oluruq? Düşmənin təbii ki. Bəli. Amma mən məmurlara buradan çağırıram ki, yalvarıram sizə, üzünüzü bu xalqa çevirin, nə olar ki, bu xalq yazıqdır, bu millət yazıqdır. Nəməlidirlər, Hər şey eləməlidirlər. Necə yəni, prezident sərancam verib ki, adam şəhid olub, ona 11 min pul verirsin. Onlar ciblərindən verə bilərdi onu. Başlarına oynaşdılar onları. Ayıbdır bu. Prezident sərancam verib bunu, sənətər bunu yerinə yetirmirlər. İcra etməlisiniz də. Bəli. Belə olur mu, ay qardaşım? Rəşmən, biz... Hara gedirsən süründürməkçilik, bir spraf qalanmırsan süründürməkçilik. Belə olmaz, bu nədir bu? Bəli. Bizim milli ideyamız nədir? Buyurun. Azərbaycanların milli ideyası nədir? Milli ideya, mən bilmirəm. Necə başa düşürüz? Bizim başımıza nə bala gəlir, savadsızlığımızdan gəlir, qardaşım. Biz sabahda olmalıyıq. Mən evladım var mı sənin? İki uşağım var. Allah səni qoy. Yalvarıram, 5 manatın varsa onu apar müəlliminə ver, qoy onu yaxşı öyrətsin. Yalvarıram bu millətdən, xahiş edirəm. Hamıdan aparıb cındır kəsimə verib özünüzü bəzəməyin. Nə pulunuz var evladlarınızın savadına verin. Təhsilsiz ölkə ölmə məhkumdur. Xüsusən də bu müasir dünyada. Müasir dünyada. Təhsil. Əgər ayda elin varsa oraya gitmək lazımdır. Bizim telekanalların bir neçəsində elm haqqında veriliş və hazırlansın. Var? Yoxdur heç biri. Şırlaq atmaq var. Hoppanmaq var, gülmək, danışmaq. Demirəm olmasın. Onlar olmalı deyil mi? Yox, dozası aşırıdır. Həddən aşırıdır, çoxdur. Bəcə çət deyirəm mən. Çox düz deyirsiniz. Mən tamamilə razıyam bu fikirlə. Millət bizimdir, dövlət bizimdir, xalq bizimdir. Biz ziyallar, valla mən içim yaradır, çox əziyyət çəkirəm, perecivat edirəm bu xalqda, ölüb gedəcəm. Söhbət onunla gelir ki, bu insanlar bir düşünməlidir axı bu vətəni, bu torpağı, bu. Biz bir-birimizi sevməyik. Bir-birinə qarşı çox qəddarıq bir-birimiz. Onun paxıllığını çəkirik, bunun əyağından dartırıq, onun... Tənbəllik nə qədərdir bizdə? Ooo, qadan almışsan. Bax, bizim nağıllarımızda tənbəlliyə yönəlir. Romanlarımızda tənbəlliyə yönəlir. Bax, ya, hətta şiirlərimizdə. Mən axı birini demişəm şiirlərim. Misal gətirilir. Misal gətirim. Pajarası demişəm, onu bir də deyirəm, təkrar edirəm. Samavarı alışdırır.
maşa getir yarıştırın. Ben yarımdan küsmüşüm, beni de barıştırın. O uğraş be, sen ne kararacaksın? Hamsın beni dedim. Teşebbüs göster. Bir teşebbüs göster de sen de. Böyle toydu. Allah başından töksün. Bunlar bilmir Allah başından taş da tökebilir. Allah'ın elinde karşı yoktu, doları kessin bunun başından töksün. Diriyle yitsin, içsin, begimi tokşasın. Eziyet çekmesin memur. Eziyetsiz insan olabilir mi? Nece elemiyorlar ki cemiyet, millet tembel olmasın? Yani tembellik sosyeti aramızda azalsın. Yaşlı, küçük yaştan öğretmek lazım. O ki deyirler, Almanlar punktual millettir. Bu punktuallık gandandı, cennendi. Yok, yok, yok. Tergin etmiyordu. Yok, onların başına belalar gelip ona ketifler. Onlar gidip çörek yiyirler. Sen de yiyirsen o da. Aha. O öz pulunu verir bu da, kardeşi de olsun. Bu özü mesuliyet taşıyır ki, benim cümde pul olmasa hiç kesin hesabına gidip çörek yiyemmerim. Dilenciliği yiyemmerim. Şimdi bizim başımıza ne gelmeldi ki biz tembel olmayak? Daha ne gelmeliydi de? Da bundan çok belalar gene mi gelsin? Bu arabağı verip oturup toyhanaları toy. Anadan olandan uşağıda tembelliği yaratmamalıydı. Ana vermeliydi bu. Nece? Ben mesela ben de bir genç valideynim de. Nece? Nece telgin etmiyorum? Uşaklarım tembel olmasın. Bak, ben Türkiye'ye gitmiştim. Nevem yukarı kalkırdı. Ama ondan balaca uşaklar Türkler. Ondan yukarı kalkırdılar. Oğlum dedi, çıkma yıkılarsan. Dedi sen, balaca kız var. Sen niye ona dedin ki çıkma yıkılarsan? O çıkmalıdır, o çıkacak. Bir dele. Türk kızı dedi. He sen. Türkler çok kocak diye kardeşim. Ne varsa. Dular bu karını. Akay bilse ne dedi? Savunma bakanı. Ölende de öleriz de. Hadi. Ölümden korkur ya biz sonunu kardeşim. Düşünen, biz yaşayamayacağız. Sonunu düşünen kahraman olmaz. Biz o sondan ne bir çok korkuruz. Çok korkuruz. Ölümden korkuruz. 4.50 yapışmışım dünyada. Numara 4. Kullarımı gerilerin gerilerin. Hemen kızım oğlanlar. Kullarımı gerilerin gerilerin. Hemen kızım oğlanlar. Bu bölgeperestlik tabii ki pis şeydi. Ama öyle bir ki sizde de biraz o şaker var ne bakımından. Gedebey hakkında danışanda hususi bir sempatiyle emosiyalardan danışırsın. Oy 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 oy. Ha, bakın Reşit Bey, bölgeperestliğin öyle ilkin şartları bu değil mi? Ben sana bir şey diyeyim. Ki Gedebey'i misal için masalıdan daha çok sevmek. Gedebey'i Nahçıvan'dan daha çok sevmek. Ben Gedebey'i sevmesem Nahçıvan'da sevmem. Aha. İzah edin, anlamadım ben başa çıkıyorum. Nece olabilir ki? Sevgin varsa halk olmalıdır sevgin. Ben o vatanı sevmesem, ben o vatanı korumasaydım Ermenilerden. Andolsun Allah birinci Gedebey almalıydı. Məqsədleri Gəncədən bu yanan hamısı Qazaq, Toz, Şəmkir. Strateji bölgeydir. Gedebey. Oradan durup Gəncəni vururlar. Biz yatmadık gece gündüz. Ne kadın ne kişi, andolsun Allah o kadın. Kazanda et pişirip apardık. Kazanı gülle deşti keşti. Diğerleri yattı mı? Füzul'dan, Ağdam'dan yüzlerle şehit olan uşaklar oldu. Yani var, ben demiyorum. Oğullar oldu. Ben dedim mi yattılar? Koçak olmak lazım. Jivay olun. Biz çok çok eziyet çekti ya. Ben buradan 45 nefer telem aparmıştım oraya. Yani orada ait olduğun bölgeni sevmek, hele bölgeçilik demek değil. Yok estağfurullah. Bölge, bes nedir bölgeçilik? Bölgeçilik bilirsen nedir? Ben bir vazifede olam, bir savahtı sabrama dola, bir savahsız Gedebeyli olam. Savahsızı ben koyamışa o bölgeçilik. Siz belirtmersiniz. Eğer benim oğlumdan savahtı bir adamsa, ben oğlumu oraya koymaram, anla olsun Allah. Vatana kim çok hayır verirse, halka kim çok hayır verirse onu. Reşit Məlim, bir çox sizin açıqlamanızdan sonra bir neçə sənədli filmə baxdım. Yeni dəyişdirilmiş qidalarla bağlı. Və bir fərziyyə də var idi, onu istəyirəm sizlə müzakirə edim. Ki, yeni dəyişdirilmiş qidalar təhlükəsiz deyil əslində. İnsanlıq, bəşəriyyət əsrlərdir toyuq əti, mal əti, bəzi bölgələrdə qoyun keçi əti yeyir. Biz qoyunlaşmırıq amma. Yoxsa qoyunlaşırıq xəbərimiz yoxdur. Ben size bir... Tutak ki bir siçoğul geni vurulursa siz dediğiniz gibi tamata, pomidora. Niye biz onda siçoğullaşarıq? Niye olmursan? Anaya el kaldıran adam olardı mı evveller? Atıya el kaldıran olardı mı?
Kaldırardılar mı? Atanı öldüren adam var, olardı mı o vakti? Tamam yok. Da bu koyun eti yiyerek onda demek bu anlaşılır. Yok yok yok, kulak kulak. Eğer o çoğul aç kalan öz balasını yiyir. Öz doğma balasını yiyir. Beni başa düştün. Töyük cüceleri de yumurta sarısı yiyir. Bəli. Bəli. Yani töyük etin yemek eyni prosese imkan yaratmır mı? Yok. Töyük. Niye yok? Ne var? Töyük ne yiyir? Yok deyseniz ki misal çoğul geni vurulur. Akşı bu. Bu sen yediğin pomidordu. Bunun tərkibi ayrıdır. Hə, onun təbii tərkibi var yani. Hə, ona qarışırıq. Qarışır, bəli. Allah yaratdığı tərkibi qarışırsan sən. Onu böyrünə bir gen vurursan o bərk durur, daş kimi. Pomidor 3 gündən artıq gedə bilməz. Biz o elə görmüşük tələbə vaxtından bəri. İndi maşallah həftələrlə qalır soyuducuda. Hmm. İndi necə edəyim, necə qidalanaq? Siz özünüz ailənizə necə qidalanırsınız? Biz normal. Yo, ya, bu geni dəyişdirilmiş ərzaqı necə təyin edirsiniz? Bunu alın, bunu almayın. Əgər sən yəni siz dediniz, əhalidə müəyyən bir panika yarandı. Ha? Mən, sizin o videonuzdan sonra bir çox insanlar həyəcanlanmağa başladılar. Amma nə edək, onu demədiniz. Nə edək? Əvvəla onu deyim ki, sağ olsun prezidentimiz. Mən nə qədər danışdımsa, prezident sərəncam verib ki, geni dəyişdirilmiş qida və toxumlar Azərbaycana gəlməməlidir. Gəlmir. Gəlməməlidir. Gəlir, gəlmir. Onu sən bizim sərhəddə duranlardan sor. Aha. Onu mənim sualım. Ha, yəni sual açıqdır. Sən nazirə verilən sualı mənə verirsən. Aydındır, aydındır. Dedim, bir də sizin müəyyən bir araşdırmanız olar. Yo, yo, yo. Üç böyük Azərbaycanlı adı çəkin. Tutalım, sizin onlara təşəkkür etmə imkanınız var. Onlar kim olardı? Mən bir-birinin ikisini, üçünü deyənmərəm. Onda o birileri mən bəlkə də deyərlər ki, onu niyə deyim? Hüseyin Cavidi necə deməyim? Səməd Vurğunu necə deməyim? Məmməd Arazı necə deməyim? Məsələn deyim, şairərdən. Sabiri necə deməyim? Hasan, mənə... Yo, hər insanın özünün xüsus simpatiyası var. Məsələn ki, mən Vagif Mustafazadəni çox sevirəm. Niyəsə birinci onun adı ağlıma gəlir. Və yaxud Məhməd Əmir Rəsulzadənin adı ağlıma gəlir. Sizə görə bu kimlərdir? Mən isə Azərbaycanın dövlətini yaradan Gəncədə ilk dəfə olaraq bayrağı ucaldan Nəsib bəy Yusuf bəylini də hesab edirəm. Heç də Məhməd Əmindən az deyil, az zəhməti. Nömrə 3. Mənəm o tənha gəzən, mənəm o dərdli gəzən, mənəm o məcnun olub gecələrdə qəmli gəzən. Bizə həyatınızda oxuduğunuz ən vacib 5 kitabı sadalaya bilərsiniz. Bəli. Ən birinci Ovod. Eduard Voynich. Oxumuşam. Oxuyubsam? Bəli. Keçən oxuduğum Makakinin Norveçski Les. Mən əminəm ki, ona Nobel mükafatı. Murakami. Norveç meşəsi. Aha. Keçən də oxumuşsun onu. Keçən də oxumuşam. Aydındır. Rusça oxumuşam özü. Oxuduğum kitablardan mən sənə deyim, Dreiser'in Jenny Herhard, Kerry bacı, Amerika facialarını okumuşam. Dahi. Dahi. Dahi'ni okumuşam. Bəli. Yine deyim. Hemingway'in eserlerini okumuşam. Koca bedeniz. Bəli, bəli, bəli. Çok böyle. Balzac okumuşam. Monreal'ni okumuşam. Xəsis. Çok garib. Eserdir. Eserdir. Sonra Lev Nikolayevich Tolstoy'u okumuşam. Hansını, hər nəsir? Hər şey ya ki, o nə? Hacı Murad. Deyir, baxın, otlar bitib belə. Onlar canlıdırlar və yaşayırlar. Budur, mən bunları tapdaladım. Elə bildim ki, hamısını öldürdüm. Ayağımı qaldırdım, hamısı dik qalxdı. Mən belə kişiləri çox istəyirəm. Tez yıxılan və tez qalxan. Hacı Muradı güllüyünə vururlar. Hacı Murad güllə deyən ki, bu da ölür ha. Ölməmişdən qabaq düşmənini də vurur. Yenə deyin, Azərbaycan ədəbiyyatından. Azərbaycanda roman yazan yoxdur. Bədii ədəbiyyat. Roma yazan yaxşı yoxdur. Bir dənə Məhməd Səid Ordubadinin Qılınc və Qələm, Dumanlı Təbrizini oxumuşam, Bakı Gecələrini oxumuşam. Onlar üçlük romandır. Mən üzr istəyirəm. Mənim... Biz niyə poeziyada daha güclüyük? Poeziya, şeiriyyət bizimdir. Niyə biz məhz bu istiqaməti daha güclüyük?
Benim öz tefekkürüm var bu barıda. Bizim kızlarımız hamsı müğenni olmak istiyor. Bütün kişilerimiz de şair oldu. Bilirsen Mayra gelir ki Makedonyalı İskender bu şairleri de müğenniler de yığıp ki bu Selçukları gidip ne Türkiye karşı muharebe eləmək istiyor gidip. Gelir diyoruz ki bunlar öyle biri okuyur, biri ne kılıç tutabilir o vaxt. Bunlar hiç neyle de öyle çöre yemeğle meşguldu, okumakla ne bileyim müğanni çalır okuyur. Bu da, bunlar da şiir deyir. Bundan müharibənin qələbə kazanmaz. Deyir siz burada kalın Azərbaycanda, gəlib sopadan apararlar. Deyirsən bizim atamız şair olub, el anamız da müğanni oldu. Reşməm, xaricdə təhsil proqramı niyə dayandı? Yadınızda da var idi. Niyə dayanıb, kim dedi? Yəni tələbələr göndərilirdi. Bilirsən, dayandırılmıyor bu. O rektordan asıldı. Yani ferdi olarak dediler de artık. Ya şimdi ferdi olarak. Bir program var idi ama. Var, var idi, var idi. Onlar bir sonra yeterli. Onlar birbirini, mesela diyeyim ki, müqavilə bağlıydılar iki rektorlar arasında. Bizimkiler gelirdi, Türkiye'de okuyurdu, Almanya'da okuyanlar vardı. Hala rahmetli bizim Heydər Əliyevin dövründə 800 nəfər birden Rusya'ya gönderdi. Bəli, bəli. Düzdü. Düzdü. Bəli. Ama təkcə Rusya, indi bütün her yere. Müqavliyle hepsi. Bir qədəbəliyle musiqi hakkında danışmasaq olmaz. Azərbaycanlıların yarattığı 3 möhtəşəm musiqi əsəri. 3 möhtəşəm kompozisiya. Hamısı. Zeyr Hacıbəyovun Köroğlu operasından Vertura. İkincisi. Bir. Fikret Əmirovun Şur muğamı. Aha. Ruhani. Ya sarı gəlin. Saz. Ozan yaradıcılığı ümumilikdə. Ümumilikdə Ozan yaradıcılığı. Mən sazsız yaşaya bilmərəm. Nömrə 2. Biz Aksəncilər. Biz Aksəncilər. Biz Aksəncilər. Lənətə gəlmiş Aksəncilər. Biz Aksəncilər. Biz Aksəncilər. Biz Aksəncilər. Lənətə gəlmiş Aksəncilər. Müsahibənizdə biri də belə bir ifadə işlətmişdi. Kimin maşını yekədirsə mənəviyyatı balacadır. Rəşmiyyəm, bu maşını bilmiyəm, balaca dəyərləndirsiniz, yoxsa yox. Bu mənim mənəviyyatım haqqında niyə fikir bildirsin ki? Maşının qabaritləri. Yəni bu, nə? Sənin çoxlu pulun olsa yekə bir dam istirəcəksən özünü. Bu istisnadır, sən məsəlçin, sənin üçün deyil. Varlı adamlar üçün demişim onu. Rahatladım yəni, xeyl rahatladım. Yox, bu var, sən varlısan, onda sən milyonirsən. Yox, deyiləm yəni. Sadəcə maşın da balaca deyil, ona görə biraz özümə getmişdim. Mən adam tanıyıram, evi də yoxdur, heç nə yoxdur, amma yekə maşını var. Yekə maşını? Ağılsızlıqdır təbii. Kime göstərirsən sən, özünü? Sənin, əgər evin yoxsa sən bu maşını edersən, sənə dair. Düzdür, yox, var. Varsa şükür Allah. Həyatın mənası mütləq deyildi, hər halda hər insanı həyatın mənası bir şeydə görür. Rəşid müəllim, yəni ömrünüzün bir, müəyyən bir kəsiyini yaşamışsınız. Nədədir həyatın mənası? Həyatın mənası insanları sevə-sevə yaşamaqdır. Bax, sənin verdiyin suallardan mən nəticə çıxartdım, sənin təfəkkürün nədir? Hansı nəticəni çıxartdınız? Mənə çox maraqlıdır. Çox yaxşı. Doğrudan mı? Həqiqət edirəm sən. Suallarınızdan məlumdur. Yox, mən amma qonağa görə sualları tərtib edirəm. Çünki mənim müəyyən qonaqlarıma suallarım bəzən səhvli də olur. Ola bilər. Ölümün fəlsəfəsi nədir? Ölümün mənası anlamı nədir? Ay oğul. Ölüm elə bir gözəldir ki, necə doğum gözəl olduğu kimi bu insanlar ölümdən çox qorxurlar. Çox qorxurlar, həqiqətən deyirəm. Siz qorxmursunuz? Yox. Mən bu qoca 81 yaşım var mənim. 81 yaşa keçmişəm. And olsun Allaha. Mən ölümə də yuxarıdan baxıram. Bu canı dörd eləmə səyirdirəm. İstirahətim yoxdur, gecəm gündüzüm. Mənim qızım deyir ki, ay baba. Yatmaq lazım. Sən yatmağa gəlirsən bura. O şüdəyət kimi bura sənin üçün. 10-11-də gedirəm evə çıxıram. Bir gün nə desəm gəldim, məni tez aparırsan evə. Qulaq.
Andolsun Allah'a. O benim canımı şıntırırı galanda derim idi su da haziran her aparsan apar. Allah gecenden versin tabii ki. Daha korku yoktu yani bu. Yok niye korkma. Nömre 1. Bak sende güç de sende. Ben he ya yok desem de. Bağırdım son nefesimde. Çok özümü hoşbaxt hesabladım ki sizi kimi insanla tanış oldum birincisi, ikincisi de çok çok güzel suallar verdiniz. Herkesi, herkese lazım olan sual hem bizim hayatta olan Azerbaycan halkının problemlerinden, gençlerimizin problemlerinden bacardığımı ben halkıma dedim. En birinci bir de tevakkı edirəm halkımla. Kimin evladı varsa evlatları oxudun, yaxşı oxudun, sabah dediğin. Bizim başımıza ne bela gelirse sabahsızlığımızdan gelip.